Bir evdə xəbər gəldi ki, Ya Rasulullah günah elirlər, günah məclisidir. Biri də vardı. Qamçını çıxartdı, həmişə hazır idi. Peyğəmbər dedi, sən otur. Sən otur. Həzrət Əliyə dedi, dur, get görünə baş verir orda. Həlalə salam, eşidmisiniz bunu, danışmışam. Bilirsiniz necə davrandı? Gözlərini bağladı. Girdi o evə sıxdı gəldi deyəyirə Rasulullah. Mən o evdə günah görmədim. Belə deyə bilərlər ki, gözün açsa görə, onlara deyə ayıp olsun sizə, amma siz nəvruzu aparmayacaqsan. Amma da eləməyin. Yenə də onda mən minbərdən çıxıb danışacağam ki, Ələləssəlamın kəramətinə bax ki, onların əyibini açmadı. Amma Ələləssəlam -əl razıdər ki, onlardan da xəjalət çəksinlər. Onla da üzbəz üz olanda tam maraq görə hansısa bir əməli tərk eləsindən. O qədər hörmətlə davranır, onlar da başa düşürlər sərfini. Başa düşürlər. İnsana həya dərsi verəndə də belə dərs verəsən ki, əl qolunu nə ilənsə bağlamayasən. İnsan düşünsün, pis işin pisliyinə başa düşsün, yaxşı işin yaxşılığını başa düşsün, düşüncəylən, azad seçimdən haqqı tərəf gəlsin. Dinin insanlardan istədiyi budur. Hidayətin əsas prinsipi budur ki, insanları azad buraxsın. İnsanlara müxtəlif vasitələrlə təsir qoymasın.